나 정면 들자. 나 또.
kardeşimizdi, hesi bizim örmətli kardeşimizdi, hesi bizim örmətli kardeşimizdi. Ey tədbələri bir yana usta çək, sənin sözün ləzzət qoyur da çək. Söz deyirik bu burdasa art çək, biz söz deyirik bu kamrana çək. Əzəl fərasətli kardeşimizdi, əzəl fərasətli kardeşimizdi, hazı bizim örmətli kardeşimizdi, hazı bizim örmətli kardeşimizdi. Prosta söhbətdi qardaşımızdı, prosta söhbətdi qardaşımızdı, həti bizim örmətdi qardaşımızdı, həti bizim örmətdi qardaşımızdı. Orxanın əntiqə keçib məclisi, Orxanın əntiqə keçib məclisi, özü mədəniyyətli qardaşımızdı, özü mədəniyyətli qardaşımızdı. Ay kimsəyə atmayıb şər təmiz oğlan, bu da həzi elişatdı tərtəmiz oğlan. Bizim qardaş, ay bizlərə qardaşdı hər təmiz oğlan. Məsələlərdə yetdi qardaşımızdı, məsələlərdə yetdi qardaşımızdı. Həzi elişatdı. Həzi bizim örmətli qardaşımızdı, həzi bizim örmətli qardaşımızdı. Ha, bu turna məclisdə neynəmək olmaz, qarışıb hər insanla qeynəmək olmaz, insanı çox tərif eyləmək olmaz, bəsdü kifayətdü qardaşımızdı. Hə, bəsdü kifayətdü qardaşımızdı, həzi bizim örmətli qardaşımızdı, dostluğa diqqətli qardaşımızdı, həzi bizim örmətli qardaşımızdı. Allah sağ olsun, sağ olsun.